Avropa Ukraynalılara göre narahat olduğunu beyan etse de aslında dolayısıyla hərbi əməliyyatları maliyyələşdirməyə devam edir. Resmi məlumatlara göre bu yıl Avropa İttifaqı ülkeleri Rusiyadan 6,1 milyard avro dəyərində hərbi qaz alıb. Məsələni analiz edən siyasi şərtçilər deyirlər ki, Qərb öz yanaşmalarında nə qədər prinsipial olduğundan danışsa da əməlləri bunu demir. Belə ki, neft, qaz və enerji resurslarından əldə etdiyi pullarla Rusiya bugün raketlərdən istifadə etməklə Ukraynanın şəhərlərini viran qoyur. Qarşıdan qış ayları gəlir və düşünülür ki, insanların istiliklə bağlı tələbatlarını ödəmək üçün Rusiya qazından və enerji resurslarından istifadə etmək lazım olacaq. Qərb dövlətlərinin, xüsusilə də Avropa dövlətlərinin əksəriyyətinin Rusiya ilə ticarəti savaş dönəmində də davam etməkdədir və heç təsadüfi deyil ki, məhz Qərb dövlətlərinin Rusiya ilə savaş dönəmində etdiyi ticarət dövriyyəsi gündə 1 milyard dolların üzərində olan rəqəmlə ifadə olunur. Və Avropanın bir çox dövlətləri bugün də Rusiya ilə enerji daşıyıcıları ilə bağlı müəyyən əlaqələri saxlamaqdadır və gələcəkdə də Rusiya enerji daşıyıcılarını almaq niyyətindədirlər ki, bu tipli amillər Ukraynaya yardımlara ciddi şəkildə təsir edir və Rusiyanın əlini gücləndirir. Amma bütün bunlara baxmayaraq, Rusiyanın gələcək 10-15 ildə dünyada yenidən dominant gücə çevrilməsi ciddi suallar doğurur. Belə ki, məhz Ukrayna savaşı Rusiya ciddi şəkildə həm gücünə, həm də potensialına zərbə vurur. Bir neçə ölkə var ki, onlar Rusiya ilə münasibətlərin yumşanılması üçün cəhdlər eləyirlər. Onlardan biri də sonuncu Almanya kansleri Olaf Scholz deməli belə bir bəyanat səsləndirdi. O da bir şərtlə səsləndirdi ki, Rusiyaya qarşı müəyyən onun belə deyək də şərtləri var, tələbləri var, əgər Rusiya onları yerinə yetirsin. Mən bilirəm ki, Rusiya bunları yerinə yetirməyəcək. O ki, qaldı bəzi dövlətlərin Rusiya ilə yaxınlaşması istiqamətində. Mən deməzdim ki, bu açıq belə hiss olunur. Düzdür, müəyyən yumşalmalar var, amma düşünmürəm. Çünki siz sənədlər var, bəzi ölkələrin Rusiyanı terrori dəstəkləyən ölkə kimi qərarları var, sonra bəyanatları var. Ukrayna Rusiya ilə mübarizəni davam etdirməsə və işğal olunmuş əraziləri qaytarmağa cəhd etməsə, 10-15 ildən sonra mövcud olmayacaq. Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Padalyak deyib. Eyni zamanda təqaüddə olan Amerikalı polkovnik leytenant Daniel Davis deyib ki, Ukrayna Rusiya ilə müharibədə hərbi yolla qalib gələ bilməyəcək. Onun fikrincə qarşı durma dayandırılmalıdır ki, cəbhə xətti qərbə keçməsin. Davis qeyd edib ki, maliyyə və hərbi dəstək heç bir nəticə verə bilməz. Bununla yanaşı Ukrayna Prezidenti Volodymyr Zelenski bu istiqamətdə açıqlaması ilə deyilənləri təsdiq olub. Hazırda diqqətimizi qərbdən kömək almağa yönəltmişik. Yaxın şərqdəki duruma və digər səbəblərə görə onların fikri dəyişir. Dəstək olmasa geri çəkiləcəyi deyə lider qeyd edib. Zelenski həmçinin bildirib ki, Rusiya onu hakimiyyətdən kənarlaşdırmağa çalışır və Kiyevin əlində bununla bağlı kəşfiyyat məlumatları var. Siyasi təhlilçilər deyirlər ki, bu hadisələrin fonunda belə qənaətə gəlmək olar ki, artıq sürünən fazada davam edən Rusiya-Ukrayna müharibəsi son nəfəsini verir. Bu Ukrayna dövlətinin gələcəyi üçün ciddi problemlər yaradır. Belə ki, Ukrayna öz ərazilərini işğaldan azad tam şəkildə edə bilməyəcəksə, o zaman Ukraynanın bir dövlət kimi gələcəyi ciddi şəkildə sual altında olacaq. Belə ki, 10 milyondan artıq insanın qaçqın düşdüyü və başdan başa dağılmış bir ölkə olaraq Ukraynanın tək başına toparlanması və işğalın nəticələrini aradan qaldırılması ciddi şəkildə problem olaraq qalacaq və Qara dənizdən faktiki olaraq məhrum olmuş və quru dövlətinə çevrilmiş Ukraynanın gələcəyi ciddi suallar doğurur ki, bu da həm Ukrayna prezidentinin, həm də Ukraynanın aparıcı dövlət adamlarının çıxışlarında da son dövrlər açıq şəkildə ifadə olunmağa başlayır. Son vaxtlar Qərbin Ukraynaya dəstəyi bir qədər zəiflədiyinə görə İndi bu yaxın bir neçə günə Ramstein'da növbəti Ramstein 16 tədbiri keçiriləcək Ukraynaya dəstək fonunda. Ümid edirik ki, orada konkret qərar veriləcək. Hər halda çox böyük çətinliklər var. Ukrayna prezidenti də bildirir ki, əgər Qərbin Ukraynaya dəstəyi olmayacaqsa, Ukrayna çox böyük çətinliklə üz-üzə qalacaq. Bunu Avropa ölkələri də yaxşı dərk eləyirlər. Çünki Rusiya əgər burada hər hansı bir uğur əldə edəcəksə, onun bir növ iştahası açılacaq və digər Avropa ölkələrinə qarşı da hansısa bir ərazi iddiası və yaxud da ki, belə deyək də,
təcavüzə əl ata bilər. Buna da Rusiya deyirlər. Ona görə mən hesab edirəm ki, yaxın həftələrdə biz bu məsələdə daha aydın mənzərəni görə bilərik. Amma son hadisələr elədi ki, Avdiyevka istiqamətində Rusiya qoşunları müəyyən uğur əldə ediblər. Bu da deməli Ukrayna rəhbərliyini narahat edir. Yaralı əskərlərin çıxarılması ilə bağlı çox böyük problem vardı. Rusiyanın uğurunu dərk etmək üçün dünya ictimai rəyinə 18 ay lazım oldu. Bu barədə Fransa Vətənpərvərlər Partiyasının lideri Florian Philippot X sosial şəbəkə səhifəsində yazıb. Siyasətçinin fikrincə qırğınları dayandırmaq üçün Kiyevə silah və milyardlar göndərilməsini dayandırmaq lazımdır. Qeyd edək ki, Volodymyr Zelenski daha əvvəl söyləyib ki, Ukraynanın ərazi bütövlüyü tam təmin olunmadan müharibə başa çatmayacaq.